Kanala abone olmayı ve bildirişler açmayı unutma. Salam dostlar, Triginta Septem kanalına hoş gelmişsiniz. Mən həmşəkimi Septem ve ortada döyünən ürəyə oxşar bir şey bizim qəhrəmandır. Ve biz isə hansı oyun oynuyoruz? Allah, nə bilim, oyunun adı yadımdan çıxdı. Neyse, bir dənə oyunda ət oluruq. Vabşam, bir dənə oyunda ət oluruq. Bizim məqsədimiz bacardığımız qədər çox adam öldürmək. Bası saxlayırıq addım eləmək üçün, bir dənə göstərir. Və ortadakı ət parçası bizik. Görürsünüz, baba, daimi hərəkət eləyən tərpənən. Ha, girir bura, ala, adamları yeməliyik. Məqsədimiz adamları yeməkdir. Ama hala ki heç bir şey eləyə bilmirik. Çünkü adamların yanına düşə bilmirik. Fikir verin. Adamların yanına nətər düşək? Tak, sağ düymə ilə yapışırıq nədənsə. Okey, yaxşı, başa düşdüm. Aa, bunu tuturuq. So, uf, gördünüz onu siz? Və nəsə hiss edirəm ki, əyləncəli bir şey o oyun olacaq bu. Oyun retro stildədir, belə pixel stilindədir, amma inanırsınız ki, 20 saniyədə oynayır, amma yücə ləzzət edir. İnsanları yemək. Məqsəd insanları yemək. Oho, gördünüz onu. Of, of, ağzı gördünüz, dişləri gördünüz siz. Ləzzət elə daha. Qapıları açmağı öyrəndik, özü yerli dibli çıxartmağı da öyrəndik. Aha. Dak, o kim idisə bədbaxt bizim əlimizə düşdü. Dak, məqsədimiz nədir? Ah, left shift ilə super gücümüz də var deməli. Day, bilmirəm o nədir. Burada nəsə başqa super güc var. Ekranda görürəm, strelkalar var amma bağlıdır hamısı. Shift işləyir bir dənə. Başqa heç arada heç bir şey yoxdur. İşlədə biləcəyimiz. Zaten adam var, yiyə biləcəyimiz. Aaaa! Tərpə. Yapış, qopar. Ay sal, yiy adamı, yiy adamı, yiy adamı. Of! Kayf! Kayf. Bilmirəm niyə həzz alıram bu oyundan. Yiy, davay, davay, davay. Ay, ay, sağ ol. Ayaq da qaldı, ayağı qaldı, ala, ayağı qaldı, ayağın da yiy. Oh. Of, of. Daha bilmirəm, daha getdisiz. Ümid edirəm Google Chrome'un tarixçəsini silmisiz, suspekt eləyib. Çünki öcəyindən sonra silmək. Ala, nə boyda olduq, bir dənə buna baxın. Və böyüyürük. Məqsəd böyüməkdir də, belə başa düşürəm. Dak, mən nə elədim? Haransı açdım. Ha, bayaq burada geldi ya. Ha, ha, bir şey oranı açdım. Ne zor. Uf, ben neymiş ama. Qayıt, qayıt. Qayıt, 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 gedək. Get, qayıt, gedək. O, işıq. Aa, bizim məqsədimiz buradan qaçmaqdır. Bu qapını açmaqdır məqsədimiz. Bu qapı nədir orada? Bilmirəm nədir orada, amma qəşəş yoxşur. Bu nədir belə? Aha. Nə pox yedik? Buranı açdıq. Aaa, save elədik. Aaa. Vabşim, bizim məqsədimiz yeriyən, tərpənən, yaşayan hər şeyi yemək və qaçmaq buralardan, elə? Bura... Başa düşdüm. Aha, bunu qopara bilmirik, aça bilmirik, bunu da aça bilmirik. Gücümüz çatmır, yaxşı. Deməli, bura hələ qaydacaq biz. Bizim məqsəd onda deməli buralara getməkdir. Elə. Uyda, nə boyda olmuşuq səncən, ona bax. Şoya getdik, kimisə tualetinə getdik.
Bunu koparmağı öyrənməmiş hələ. Çox güclü bir şey oxşuyur. Nəysə, qaçdıq buralardan hədəflərimizi, adamları yeməyə. Biz indi belə başa düşürəm ki, bu harada getdiyimiz oranın kanalizasiya sistemindən gedirik oradakı insanları yeməyə. Elə? Yox, bura açıq deyil. Bura getməliyik. Aha, kanalizasiya sistemi. Bu nədir belə? Tak. Ay bilə, açana çatmır. Məqsəd nədir ki burada başı? Şey? Tak, getdi bu tərəfə. Ala get ki də Sasuke yoxşur, ona baxın, gözləri falan da çıxır, düzdür. Sasuke-nin gözləri olmur düzdür, amma bizim oyuncu, yəni bu ət parçası get-gedə Sasuke oxşuyur. Bu adamda nədir burada? Tak, deşiyə girdik. Aha, save elədik. Aha. İnansız oyundan heç bir şey demiyorlar ha bizə. Oyundan yenə bizə heç bir şey demiyorlar. Təbii ki, septem get, canın çıxsın, tap. Prinsipi ilə gedir bu oyun. Orada da adam var, özdə silahı falan da var. Tərpənən hər şeyi vurun və insana oxşamayan və tərpənən hər şeyi vurun. Yaxşı. Vurun, vurun, bəli. Necə gecdi, bat. Aa, dayan, gözdə ən datlı yeri qalıb burada. Vabşim, deməli bu bizim canımızı da apara bilir, ha, gülləliyib. Bax, onu bilmirdim. Bax, bu bizim işimizi xeyli çətinləşdirdi. Yenə burada biomassamızı yayaq. Of, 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 nə babat elədik. Tak, ora haraydı bilmirəm. Bu nədir? Save elədik. Aha. Getdi ip tərəfə. Mhm. Oh, xiyar qapını açan kimi yiyirik onu. Hə. Elə bu. Elə bu. Elə bu. Qopart qapını, getdik. Turbalarla gəzməyə. Aa, nəsə ləzzət eləməyə başlayır amma oyun. Oy bilə. Deyan, biz bunu yaraladıq. Ala bu bizə 2 güllə qoydu, 2 canımızı apardı. Fikir verin, yuxarıda bizim biomassa işarəmizdir. Biomassa dediyimiz bu çəki də, bu ət. İdmançılar bilər. Hə, o elə bil ki, o... Dak, 2 dənə yer vardı, birinə girdim, bilmədim daha. Of, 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 of. Of. Gəl bura, gəl bura. Of, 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 nə datlı sanəsən. Mag demiş. Of, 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 da ət. Burada, ala, burada bir qismət qaldı, hə. Aha, vəsə. Tak, buradan ara gedirik. Bilmirəm, mən prosta gedirəm də, yəni. Bu nədir belə qırıq bunu? Bunun içində nə var idi? Arachnophysis. Nədir bu? Shoot a cobweb to trap your victim or interact. Aaa, baxın, tor ata biləyici. Örümçək kimi. Va belə. Ha, gördünüz? Burası da limitli deyil. Hə, bir tane bax. Bunun üçün. Gördünüz? Of, nə babat şey açdıq. Mən də çox babat bir şeydi ha bu. Davam eləyə, yaxşı. Buradan belə, buradan da getdik. Gedək görək kimin tualetindən çıxırıq bir dəfə. Al, yox, buradan çıxmışdıq da biz. Buradan çıxdıq, buradan gəldik. A, deməli bizə bu lazım bizə. A, yox, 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 başa düşdüm. Bunu qopardırıq, gedirik bura. Baba, baba, buradan da bunu vururuq. Və salam, qayıdırıq bura.
Get gedə fikir verin bizim bu vahşi. Bu vahşimin adı nə qoyaq adını? Vabşi. Ona bir ad qoyaq da. Bu belə fırtılıq fırtılıq deməklə deyil, ət parçası deməklə deyil. Bunun adını qoyuruq Leş Tofiq. Tofiq. Leş Tofiqdir. Bu gördüyünüz kimi. Bu Leş Tofiqlə gedirik insanları şey eləməyə. Ona görə ət alanda həmişə ətin halallığına fikir verin. Halallıq sertifikatı olsun sonra alın. Yoxsa belə bir şey istəmərsiz yəqin olsun. Elə məncə istəməz heç kim belə olsun. Hələ diridirlər, hələ sağ idilər. Hələ ona bax, hələ onlara bax sən. Davay, davay, bir qismət qaldı burda. Aa, bir qismət qaldı. Ha, o. Leş Tofiq. Ye. Aha, buranı açıb bunları yemək lazımdır. Bunları açıb buranı necə yeyə bilərik onları? Yazıqlar elə məliyə-məliyə qaldı orada. Yaxşı, yox. Qalsın onlar orada. Vaxt gələr sizi də yeyərik. Ala, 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 ala. Üzə kökəm deyə, üzə görünə boydayım. O boydayım deyə indi şey eləmirəm. Yaxşı, rahat hərəkət eləmirəm. Aha, bura bağlı. Deməli, biz bura qayıtmalıyıq. Başa düşdüm. Aha. Leş Tofiq. Leş Tofiq'in qurbanı. Ay sabah elə qışqırarsan. Of, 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 of. Qopar bunu. Bura açıldı. Hə, bax bayaq gir. Biz bura gəlməliyik. Da, oh, bura da açıldı. Of, gəlirəm. Of, axşam yeməyi hazır. Of, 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 delikates. Of, zakuska. Tak. Allah aşağıda nəsə işarə göstərdi, nəysə. Deyir o tərəfə get. Allah dayanı. O tərəf, o tərəf. Zakuska, zakuska. Of, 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 of. Nə datdı, sağmaq demiş. Bu nədir? Ha, bu buranı böyütmək üçündür. Əslində bu save eləmək üçündür. Yəni oyunu save eləyirsən, yaddaşa yazsan. Bizə deməli 3 dənə lazımdır ki, biz oranı aça bilək elə. Başa düşdüm. Save elədik, çıxdıq. Tak. Biri buraydı, biri aşağıdaydı. Hə, biz bura gəlməliyik. A, dayan, yoxsa yuxarı? Ala yox, dayan, yuxarıdan gəldi. Biz oradan gəldik onsuz da. Gedik elə aşağı. Vazarduz West Landfill-nə. Qopardamırıq burdan heç nə. Ala yox, turba var da burada. Turba ilə girir elə. Yox, girmirik. Turba ilə girmirik. Keçmir də. Bu da burdan keçmir. Deməli, onu qırmağı öyrənməmiş hələ. Yaxşı. Nə var burada? Aa, tapdıq. Tapdıq, tapdıq. Buraymış. Təsadüfən tapdım. Düzdür, amma tapdım. Davay, qır. Oranı aç. Vüsü. Bu da belə. Mənə elə gəlir ki, bütün planetə belə yeməyə çalışacaq biz. Bunu yedik də, hə, biz bunu yedik. Biz bunu yedik, indi təzən qayıtmağa çalışırıq. Ora başa düşdüm. Hala dayanı, bura qayıtdıq da. Buradan niyə təzdən kırıb vurduq? Bu tərəfə gedirik biz. Bu tərəfə də yox, gözə bu tərəfə gedirik. Buradan da yuxarı qalxırıq. Buradan da belə. Ba, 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 bunun içinə. Düzdür, çox iyrənc görünür, amma ləzzət eləyir şəxsən. O oyun, ümumiyyətlə, öz oyun ləzzət eləyir. Bu da belə. Buraya qədər saxlayıram oyunu. Oyunu bəyəndinizsə, kommentlərdə yazın. Oyunun davamı gəlsin.
Məncə çox əyləncəli oyundu, məncə çox maraqlı oyundu, düzdür, belə qanlı oyundu. Yemək yeyirsinizsə baxmayın bu videoya. Əslində isə baxandan sonra demək mənasızdır. Nəysə, özünüzə yaxşı baxın, növbəti videolarda görüşənədək.